Azərbaycan şəxsiyyətinə salam. Respublika Veteranlar Təşkilatında bir sıra dəyişikliklər olub. Və bəlli məsələdir ki, məhz bu təşkilat istər Böyük Vətən Müharibəsi, Birinci Qarabağ Müharibəsi dövründə olan veteranları özündə birləşdirir və çox vacib məsələlərin həllində daim liderlər siyasındadır. Söhbət təbii ki, veteranlarla bağlı olan məsələlərdən gedir. Və digər tərəfdən yaddan çıxarmaq lazım deyil ki, məhz bu təşkilatın özünün də müəyyən tədbirləri keçirilir ki və bu tədbirlər də Azərbaycanda vətənpərvər ruhun aşılanması və vətənpərvər nəslin yetişməsi üçün əlindən gələn edir. Veteranlar Təşkilatının sədr müavini Polkovnik Cəlil Xəlilov bugün real intervizadır və onunla bir sıra məqamlara toxunma niyyəti var. Cəlil müəllim, hər vaxtınız xeyir. Hoş gəlmiş. Cəlil müəllim, həqiqətən də tədbir keçirildi. Bəli. Veteranlar Təşkilatının sədri dəyişdi və mən bilirəm ki, məhz Veteranlar Təşkilatı bir qayda olaraq veteranlarla bağlı olan çox məqamlara, çox məsələlərə diqqət yetirir bu problemlərin həllinə. İstər problem olsun, istəyir olmasın. Bir sıra məsələlərdə daim öz sözünü deyir. Bundan sonra təşkilatın işinin hansı istiqamətində qurulma planları var? Təbii, bir neçə gün bundan öncə Azərbaycan Respublikasının Prezidentinin köməkçisi, hörmətli Hikmət Hacıyevin iştirakı ilə rəyasət heyətinin İclası keçirilmişdi bizdə. Rəyasət heyəti Tofiq Ağaqüseynovun ərizəsinə baxmışdır, onun müraciətinə baxmışdır ki, səhhəti ilə əlaqədar yəni sədrlik səlahiyyətlərindən istifa vermişdi. O məqsədlə rəyasət heyəti arasında fikir mübadiləsi olmuşdu və sədrlik səlahiyyəti Azərbaycan ictimaiyyətində tanınmış hörmətli Fatma Səttarovaya həvalə edilmişdir. Fatma Səddarova, bilirsiniz, Böyük Vətən Müharibəsi iştirakçısıdır, prezident təqaüdçüsüdür və həm Azərbaycanda, həm Azərbaycandan kənarda tanınmış bir şəxsdir və aktiv demək olar ki, bir xanımdır və veteranlar arasında da böyük hörmət sahibidir. Bugünləri mənəvi haqqı olan bir insandır. Hər bir veterana söz deməyə və yaxud da ki, onların qarşısında duran vəzifələrdən tələbkarlıq eləməyə haqqı çatan adamdır və ona görə çox fikirləşəndən sonra biz bu qərara gəldik. Bu qərarda mənlə bilirəm ki, Azərbaycan ictimaiyyətində müsbət qarşılanır və Azərbaycandan kənarda da Fatma xanımı. Fatma xanım Rusiyanın prezidenti ilə, Belarusiyada, Ukraynada, o cümlədən Moldovanın, başqa dövlətlərin səfirləri ilə görüşləri də iştirak eləyir və 41-45-ci ildə Azərbaycanın Böyük Vətən Müharibəsində iştirak eləmiş 4-5 diviziyanın onların faşistlərdən azad alınmasında rollarından həmişə danışıb. Elə bugün də o tarixi bir enisiklopediyadır, yəni o tarixi dərindən bilən, o tarixi də biz unutmuruq. Çünki veteranların başında duran o veteran nəslinin ən necə deyim, yüksəklərindəndir, nümunəsidir. Ona görə istinad elədik biz buna və bugünləri veteranlar qarşısında duran əsas məsələlərdən biri gənclərin hərbi vətənpərvərlik ruhunda tərbiyəsidir. Onların sosial müdafiəsidir. Biz dövlət orqanları ilə bərabər bu işlərdə aktiv iştirak edirik və çalışırıq ki, bu problemləri təkcə dövlətin üzərinə yükləməyək. Biz də ictimaiyyətdə öz sözümüzü deyək, müəyyən məsələlərə müdaxilə eləyə bilək, köməklik göstərə bilək, veteranların sosial məsələlərin həllində, qanunvericilikdə, dəyişikliklərdə təkliflər verə bilək. Bunun üçün qarşımızda çox böyük planlar var. Elə hörmətli Hikmət Hacıyevin çıxışından sonra biz qərar qəbul elədik, rəyasət heyəti qərar qəbul elədik ki, biz xüsusi bir plan tərtib eləyək. Son dövrdə Azərbaycanın Qarabağ savaşında iştirak eləmiş veteranlarımızla bağlı işlərə yeniliklər gətirək. Yəni, onların həmi bizim 82 rayonda veteran təşkilatlarımız var, rayon təşkilatları. Və o rayon təşkilatlarda yenilənmələr aparaq, onları bu təşkilatı işlərə cəlb eləyək, müəyyən layihələrdə iştirak eləməyə cəlb edək və onları rəyasət heyətinin üzvlüyünə, plenumun üzvlüyünə cəlb eləyək ki, onlar bizim aramızda olsunlar, həmi bizə kömək olsunlar ki, o faktları, Qarabağ hadisələrini 44 gündə aparılan müharibədə qəhrəmanlıq göstərilmiş şəxslərin tarixləşdirilməsində, onlar haqqında kitabların yazılmasında,
yazılmasında, kinoların çəkilməsində və yaxud da ki, musiqilərin bəstələnməsində, müxtəlif rəssamlıq işlərin görülməsində onlar bizə çox köməkliklər göstərə bilərlər, bu işlərdə öz tövbələrini verə bilərlər. Həm də cavan nəslin nümayəndəsi kimi o estafeti yaşlı nəsildən qəbul edə bilərlər və köməklik göstərə bilərlər bu məqsədə, həm də bunlar biraz bu sahədə təcrübə qazana bilərlər. Ona görə bizim borcumuzdur ki, onlarla işləyək, köməkliklər göstərək. Yəni, xüsusi təşkilatın bu barədə planları var, tədbirləri var. Mən təşəkkür edirəm ki, Azərbaycan Respublikasının prezidenti ilə bu yaxında bir qərar qəbul elədi ki, rayon icra orqanlarında veteranlarla iş üzrə şöbələr yaradıldı. O şöbələrdə də cavan bizim veteranlarımız çalışacaqlar. Onlardan da biz əlaqələr quracaq, onlardan da bir yerdə işbirlikləri quracaq ki, biz elə bu ab-havanı Azərbaycan cəmiyyətində, Azərbaycan gənclərində olan bu ruh yüksəkliyini həmişə qoruyub saxlaya bilək, bu əzmi saxlaya bilək. Çünki biz əgər müharibəni də qələbə çalmışıqsa, bu ruh həmişə Azərbaycan gənclərində olmalıdır. Çünki bu torpaqları biz işğaldan azad etmişiksə, onu qorumağı bacarmalıyıq, sərhədlərimizi möhkəmləndirməyi bacarmalıyıq, onları bir daha işğala məruz qoymamalıyıq və bunun üçün də biz gənclərlə, hərbiçilərlə, əskərlərimizlə, zabitlərimizlə işləməliyik və veteranlarımızla da bu sahədə işə kökləməliyik. Onun üçün xüsusi biz planlarımız var, işlərimiz var, bu sahədə biz çalışacağıq. Yəni, həmi dövlət orqanları ilə biz çalışırıq bu sahədə olan boşluqları aradan qaldırmaq üçün. Bizim planda var ki, yeni veteran haqqında qanunun qəbul edilməsinə, müasir o tələblərə cavab verməyəndə 92-ci o veteranlar haqqında qanun qəbul edilib, onun yeniləşməsi üçün qrupa yaratmışıq, artıq iş gedir. Yaxın günlərdə biz onu parlamentə, prezident administrasiyasına təqdim etməyə hazırlaşırıq. Yəni, bu sahədə böyük işlərimiz, planlarımız var və prezidentimizin də veteranlara qayğısını, diqqətini biz həmişə hiss edirik. Həmişə onun son dövrlərdə bilirsiniz nə qədər sərəncamlar imzalayıb, fərmanlar imzalayıb. Bunu da veteranlar çox yüksək qarşılayırlar. Bu, dünya veteranları təşkilatları tərəfindən. Bizim təşkilat həm də Dünya Veteranlar Təşkilatının üzvüdür. Koordinasiyon Sovet nə var Moskvada, oranın üzvüdür. Və onlar da həsəd aparırlar ki, Azərbaycanda veteranlara bu cür baxırlar. Bizim Dünya Veteranlar Təşkilatının sədri Azərbaycanda oldu. Azərbaycanda bizim təşkilatlarla tanış oldu, rayon təşkilatlarında iştirak elədi tədbirlərdə və biz böyük bir konferans keçirdik. O konferansın rus dilində idi adı Konsolidasiya Vseh Sil Protiv Ugroza Mira Bezopasnosti. Yəni, dünyada baş verən təhlükələrə qarşı mübarizə. Amma biz burada əsas Qarabağ məsələsini qoyduq. Yəni, Qarabağın bu günləri dünya ölkələri üçün, qonşu dövlətlər üçün, Qafqaz üçün nə qədər təhlükəli olmasını da dünya veteranlarına anlattıq. Bu hadisələrdə bizim veteranlar təşkilatı dünyanın xarici veteran təşkilatlarına müraciətlər qəbul edir. Dünyanın 37 ölkəsinə müraciətlər fransız dilində, ingilis dilində, rus dilində müraciətlər göndərdik. Azərbaycan həqiqətlərini, Azərbaycanın ədalətli mövqeyini anlatmağa onlara çalışdıq. Təbii ki, onlar da bizim o mövqeyi, bizim ədalətli, haqlı olmağımızı anlayırlar, başa düşürlər və onlar da bizə çoxları dəstək də verirlər bu məsələlərdə. Və gələcəkdə də biz bu işləri daha canlandırmaq istəyirik, daha aktiv formalardan, təbliğat formalarından istifadə etmək istəyirik ki, bu daha geniş miqyas alsın Azərbaycanın ərazisində, Azərbaycandan kənarda. Biz xarici dövlətlərdə olan diasporlarından da işləyirik, səfərliklərlə də işləyirik, dövlət orqanlarında Müdafiə Nazirliyi ilə, Səfərbərlik Xidməti ilə, Sosial Əmək Nazirliyi ilə işləyirik ki, bu işlər yüksək səviyyədə təşkil olunsun, keçirilsin və çox məsələlərin rahat veteranlar həllini tapa bilsinlər. Problemlərini biz də kömək eləyək, həll edə bilsinlər ki, və onlara da müəyyən qədər rahatlıq gətirən qərarlar, ondan sonra sosial yönümlü qanunlar qəbul edilsin. Bu sahədə bizim təşkilatın xüsusi rolu var,
cəmiyyətdə və həmişə də ictimaiyyətdə aktiv rolunu göstərəcək və gələcəkdə də insanlar bu təşkilata üzv olmaqdan, bu təşkilatdan əlaqə saxlamaqdan rahatlıq duyacaqlar. Cəlil müəllim, bir məqamı da istəyirəm danışaq. Bu bizim azərbaycanlıların, ümumiyyətlə bütün Azərbaycan xalqının qəhrəmanlığı ilə bağlı olan 20 yanvar hadisələridir. Bəli. Məhz 20 yanvarda bir qayda olaraq bəlli oldu ki, biz hansısa bir problem, çətinlik yarananda dərhal çox sıx birləşirik və nəyin bahasına olursa olsun, sıx birləşərək həmin o problemə sinə gəlib mütləq qalib oluruq. Sübut olunub hər dəfə. 20 yanvar hadisələrində də məhz sübut olundu ki, azərbaycanlılar baxmayaraq ki, bizim üstümüzə Sovet ordusu gəlir, tank, top, desantçılar, silah və bilirdik ki, ateş də açıla bilər. Amma bütün bunlara baxmayaraq Azərbaycan kütləvi bir qəhrəmanlıq göstərdi. Sözün əsl mənasında. Və mən bilirəm ki, həmin dövrlərdə siz Lənkərandayız və Lənkəran hadisələrini də qətiyyən yaddan çıxarmaq olmaz. Məhz Lənkəran da həmin dövrlərdə, yanvar hadisələrində özünü göstərdi. Həmin məqamlara qayıdaq. 90-cı il, yanvar hadisələri, Lənkəran. Bəli. Doğrudan da bu tarixə nəzər salanda, 90-cı illərdə, 90-cı ildən də bir neçə il əvvəl bu Qarabağ məsələsi meydana çıxdı. Bunu erməni separatçıları ortaya attılar. Moskvada SOVKP-yə rəhbərlik edən Qarbaçovun imkanlarından istifadə edərək Azərbaycana təzyiqlər göstərməyə başladılar. Azərbaycana siyasi təzyiqlər göstərməyə başladılar. Ərazi iddiaları ortaya attılar. Güya ki, Qarabağda yaşayanların sosial vəziyyəti ağırdır. Nə bilim, bunu Ermənistana birləşdirmək lazımdır. Topxana meşələrində hadisələr törətdilər, terror aktları törətdilər. Müəyyən yəni Sovet imkanlarından orada yerləşən hərbi hissələrdən istifadə edərək azərbaycanlıları həmi Ermənistanın ərazisindən, həmi Qarabağ ərazisindən köçkün, qaçqın şəraiti olaraq yaratdılar və onları oradan çıxarmağa cəhdlər göstərdilər. Təbii ki, bu bir tərəfdən də Azərbaycan rəhbərliyi Moskva qarşısında kreslolarını qorumaq üçün bəzən təzyiq göstərə bilmirlər, bəzən həqiqəti ortaya qoya bilmirdilər, bəzən mübarizə apara bilmirdilər ki, onları işdən azad eləyərlər, işdən çıxararlar və s. Amma xalq bunu anlayırdı, cəmiyyət bunu bilirdi, ictimaiyyət bunu bilirdi. Xalqda artıq milli şuur formalaşırdı. Azadlıq fikri bunların ideyasında formalaşırdı və azadlıq uğrunda insanlar mübarizə aparmağa başladılar. Onlar gördülər ki, bunların azərbaycanlıların hüquqları pozulur. Azərbaycanın ərazilərini bunlar işğal eləməyə cəhdlər göstərirlər. Buna görə ki, etiraz edirdilər SOVKP-nin qərarlarına, Mərkəzi Komitənin qərarlarına və bu o cümlədən Respublika rəhbərliyindən də tələb edirdilər ki, təcilli tədbirlər görsünlər. Qarabağ Azərbaycan ərazisidir, Qarabağda heç vaxtı ermənilər yaşamayıblar, onların ərazisi olmayıb. Bu tələbləri Moskva qarşısında qoysunlar və bunu həllini tapsınlar. Amma afislər olsun ki, bunu edə bilmirdilər. İnsanlar məcbur edilər ki, mitingə çıxsınlar, öz azadlıq misiyalarını göstərsinlər, tələblər qoysunlar Moskva qarşısında, Sovet İttifaqı rəhbərliyi qarşısında. Amma bunu yatızdırmaq üçün Sovet başqa şey düşünə bilmədi. Sovet ordusunun imkanlarından istifadə edərək azadlıq carçılarını susturmağa cəhd göstərdi. Bunun üçün Yazovun rəhbərliyi ilə Azərbaycana qoşun yeridildi və insanları sülh şəraitində, mitinq şəraitində insanlar fikrini deyən insanları qətlə yetirməyə cəhd göstərdilər. 131 nəfər bizim vətəndaşlarımızı qətlə yetirdilər, minə yaxın insanlar orada yaralandılar və s. O cümlədən regionlarda da insanlar ayağa qalxmışdı. O cümlədən Lənkəranı mən yada salmaq istəyirəm, Lənkəranda da insanlar coşmuşdular ki, Moskvanın qeyri-qanunu hərəkətləri, o azadlıq sözünü boğmaq üçün, azadlıq hərəkətini boğmaq üçün attığı addımlara qarşı etirazlar səngimirdi. Təkcə Lənkəranda yox, elə qonşu rayonların özündə də Azərbaycanın bütün bölgələrində bu hadisələrə münasibət bildirirdilər. Onları da susturmaq üçün bir qrup desantçılar Sovet qoşunlarının bir hissəsini Lənkərana göndərdilər. Lənkəran da onları birinci, ikinci gün
Lənkəranı ateşə tutdu. Onlardan 6-7 nəfərini elə birinci günlərdə həlak oldular. Sonra bir müddət onların çox hissəsini həbsə attılar. Ondan sonra Moskvaya apardılar. Onu tələb edirdilər ki, bu azadlıq da çalışan azadlıqda bu mitingləri təşkil edənləri həbs etsinlər, onlara təzyiqlər göstərsinlər, yerli orqanlardan araşdırmalar aparırdılar, tələbkarlıq qoyurdular. Bəziləri təbii ki, o milli şuuru olan, milli əqidəsi olan buna getmirdi, amma bəziləri isə elə Sovet qoşununun rəhbərlərinə şəraitlər də yaradanlar da var idi. Amma günü gündən Azərbaycan xalqı möhkəmləndi, birləşdi. Azərbaycan bir amal uğrunda birləşməyi bacardı, milli maraqlar uğrunda birləşməyi bacardı. Biz bunu dəfələrlə son dövrlərdə də görürük ki, Azərbaycan Respublikasının prezidentinin Qarabağ məsələsində attığı addımlarda xalq Ali Baş Komandandan bir yerdə oldu. Xalq Azərbaycan əskəri ilə bir yerdə oldu. Xalq Azərbaycan ordusu ilə bir yerdə oldu. Bu bizi sevindirir. Bugün də Azərbaycanda bu abahava var. Mən arzu edirəm ki, bu abahava həmişə daim olsun, əbəd olsun və Azərbaycan ordusu, Azərbaycan əskəri heç vaxtı öz torpaqlarını işğala məruz qoymasın. Biz azad olunan torpaqlarımızı da bugün elə möhkəm qorumalıyıq ki, heç vaxtı düşmən cürət edib Azərbaycan torpaqlarına ayaq basa bilməsin. Bizim qapılarımız var dostlar üçün, qonaqlar üçün, Azərbaycanı istəyənlər üçün. Onlar oradan Azərbaycana rahat gəlib gedə bilərlər. Azərbaycan sərhədləri isə müqəddəsdir. Azərbaycan əskəri onu həmişə qorumağı bacarmalıdır. Orada möhkəm dayanmalıdır. Bir məqamda mənə çox maraqlıdır. Məhz yenə də mən yanvar hadisələrinə qayıdıram. Yanvar hadisələrində bəlli məsələdir ki, bizim hamımız o dövrdə Sovet vətəndaşlığından gəlirdi. Bəli. Sovet ideologiyasından gəlirdi. Böyük əksəriyyətimiz xidmət edənləri hər halda deyirəm, hamı Sovet ordusunda xidmət eləmişdi. Və Sovetin necə bir orduya, necə bir ideologiyaya məxsus olduğunu görmüşdü və həmin o ideologiyadan çıxmış adamlar idi. Amma bütün bunlara baxmayaraq, nə boyda təhlükənin olduğunu nəzərə almaq şərti ilə biz yenə də onlara qarşı çıxdıq. Niyə? Bu Sovetdən çıxaraq Sovetə qarşı necə oldu biz çıxdıq? Qorxmadıq heç nədən. Müsbət o tərbiyə metodları da var idi. Düzlüyə, haradasa əqidiyə xidmət eləməyə bizi yönəldirdilər. Amma Sovet 88-ci ildən başlayaraq Azərbaycan xalqına qarşı qəbul edilmiş qərarlar, Azərbaycana xalqına qarşı təzyiqlər Azərbaycan xalqını ayıltdı. İnsanlar düşündülər ki, bunlar qeyri-obyektiv mövqeydədirlər. Azərbaycanın torpaqlarını işğal edirlər. Azərbaycan insanlarını qaçqın, köçkün vəziyyətinə salırlar. Azərbaycanın tarixi abidələrini dağıdırlar, meşələrini, ekologiyasını dağıdırlar və s. Və bunları görəndə Sovet dövrü keçmiş, məktəb keçmiş insanlar, həmin dövrdə yaşamış insanlar da o milli maraqlar ətrafında birləşməyi bacardılar, sözlərini deməyi bacardılar, azadlıq uğrunda mübarizə aparmağı bacardılar. Topdan qorxmadılar, güllədən qorxmadılar, Yazovun tanklarından, ondan sonra hərbi gəmilərindən qorxmayaraq onların qarşısında əli yalın, silahsız çıxdılar. Barışmaz mövqe göstərdilər. Və buna da bu günləri nail oldular. Azərbaycan müstəqil dövlətdir. Heç bir dövlətin Azərbaycan ərazisində bu günləri silahlı birləşmələri yoxdur. Azərbaycan öz ordusu var, öz Ali Baş Komandanı var. Azərbaycan öz torpaqlarını özü qoruyur, öz sərhədlərini özü qoruyur. Və buna da görə də mən bütün Azərbaycan xalqını təbrik edirəm. Yə biz bəzən bu 20 yanvar gününü, necə deyim, hüzün günü kimi qeyd eləmək istəyirəm. Amma bu qəhrəmanlıqdır. Azərbaycan insanları həmin dövrdə qəhrəmanlıq göstəriblər. Bu gündə o qəhrəmanlıqları davam edirlər. Mən elə başa düşürəm ki, həmişə də belə olacaq. Hər dəfə istər yanvar hadisələri dövründə, istər birinci Qarabağ, istər ikinci Qarabağ dövründə bir qayda olaraq biz, o əvvəl dediyim kimi, hansısa bir problemin ətrafında sıx cəmləşmişik. Və 90-cı illərin hadisələri, istər yanvar hadisələri və 1-ci Qarabağ və 2-ci Qarabağ müharibəsini götürəndə görürük ki, müxtəlif nəsillərdir. Həmin dövrün gəncləri artıq indi yaşlaşıb və ona görə də yaşlaşdığına görə artıq 2-ci Qarabağ müharibəsində yeni gənc nəsil döyüşdü.
Ve onlar da özlerini çok güzel formada gösterdiler ve belli oldu ki bizim nesillerimiz değişse de ümumi amalımız, ümumi xəttimiz değişmir. Bunun bəli, özü de çok maraqlı bir məqamdır. Maraqlıdır. Bəli, bugünləri milli maraqlar uğrunda mübarizə aparan gənclərimiz, vətəndaşlarımız çoxdur. Siz gördünüz ki, elə aprel döyüşlərində də bunu nümayiş etdirdilər Azərbaycan əskərləri, zabitləri. Ondan sonraki dövrlərdə də və hər dəfə də Ermənistan Azərbaycana qarşı təxribat törədəndə də, sərhədlərimizi pozanda da, mülkü vətəndaşlarımızı qətlə yetirəndə də onlar müharibə çağırışı edirdilər, onlar öz əraziləri uğrunda mübarizə aparmaq əzmində idilər. Dəfələrlə bunu prezidentin yanında, Ali Başkomandanın yanında olmaq arzusunda olduqlarını, əskərlərimizlə birlikdə, zabitlərimizlə birlikdə əraziləri işğaldan azad etmək uğrunda mübarizə hazır olduqlarını dəfələrlə nümayiş etdirdilər. Siz bilirsiniz ki, elə bu 44 gün savaştan əvvəl də Bakıda bir necə deyim, bir nümayiş oldu. Biz necə gördük ki, orta məktəb gəncləri, heç əskərlik yaşı çatmayan, ondan cavanlar da gəlib tələb edirdilər ki, biz Qarabağ savaşına hazırıq, torpaqları azad etməyə hazırıq. Amma Azərbaycanın Ali Başkomandanı bu məsələlərə səbrlə yanaşdı, vaxtında dəqiq, inamlı, iradəli addım attı, bu da qələbə ilə nəticələndi. Buna da görə öz təşəkkürümüzü, minnətdarlığımızı Ali Başkomandana can sağlığı, uğurlar arzuluyorum. Mən minnətdaram sizə, Cəlil müəllim. Çox sağ olun, uğurlar işlərinizə. Sağ olun. Respublika Veteranlar Təşkilatının sədr müavini Polkovnik Cəlil Xəlilovla məhz həmin o təşkilatın gələcək perspektivləri və təbii ki 20 yanvar və Azərbaycanın kütləvi qəhrəmanlığa atılan addımları ilə bağlı bir sıra məqamlara toxunduq. Və həqiqətən də biz hər dəfə hansısa bir problem yaranırsa, o problemi dərhal həll etmək üçün çox gözəl, sıx birləşə bilirik. Əsil birliyimizi göstəririk. Və bunun nəticəsində də kütləvi qəhrəmanlıq elementləri dərhal özünü bir uza verir. Salamat qalın, əsas odur.